Biz son 100 ildə ikinci ən böyük zəlzələni yaşadıq. Axaras xəbər verir ki, bunu zəlzələ üzrə ekspert Aysun Aykan deyib. Türkiyədə 20-yə yaxın yerdə zəlzələ yarada biləcək aktiv tektonik qırılma xəttinin olduğunu vurğulayan Aykan, Şimali Anadolu xəttinin əsas hissəsi olan Bingöl 7-su və Şimali Anadolu xəttinin Mərmərə dənizindən keçən qismi ilə Balıkəsir, Qəhrəmanmaraş, Türkoğlu bölgələrinə diqqət yetirilməli olduğunu söyləyib. Türkiyədə zəlzələ riski olan vilayətlər haqqında məlumat verən Aykan xəbərdarlıq edib. İstad. Ölkəmizdə Kocaeli, Bursa, Balıkəsir, Bolu, Sakarya, Manisa, İzmir, Aydın, Muğla, Denizli, Burdur, Kütahya, Eskişehir, Konya, Aksaray, Tokat, Kayseri, Osmaniye, Hatay, Kahramanmaraş, Erzurum, Erzincan, Hakkari ve Bingöl bölgeleri aktiv kırılma hattının üzerindedir. Ona göre de Türkiye'nin her hansı bir yerinde dağıtıcı zelzelenin olması bizim için təcrübli değil. Statın sonu.